Salam dostlar. Bilirsiniz ki bugün 19'udur. Yani sabah 20'si. Novruz bayramı. İlk önce herkesin Novruz bayramını tebrik edirəm. İndi isə biz sabah Novruz bayramı yəni qeyd edəcəyik. Ondan bir gün sonrası, yəni sabah ya öbürsü gün 21-dir. Biz İsmailiyyə gedəcəyik. Buna görə isə çanta hazırlayacağam. Bu çantamı siz paltar kimi bilməyin. Bəlkə paltarı da çəkərəm, amma hələlik üz baxım şeyləri, məsələn dodağıma, aksesuar, saç şeyləri bu şəkildə nəmləndirici dodağımıza bunları qoyacaq və sizinlə belə yerləşdirəcəyik. Deməli, qolumda bir dənə belə bir çarımlı şey görürsünüz. Bəli, bunlar çarımdır. Bu şəkildə bir qol baxım var. Bunu bugün xalam gilə getmişdi. 8 manat almışıq. Sizi bizi görmədilər deyə bugün veriblər. Onlara da təşəkkür edirəm. Yəni çox bəyənmişəm. İndi isə çantamı hazırlayacağım. Deməli, ilk öncə mənim mini bu şəkildə çəhrayı bir çantam var. Bu şəkildə çox balacadır, yəni bu qədər ölçüdədir. İndi bunu açıb bunun içində bir bəzi şeylər qoyacağım ki, bunun içine qoymaq lazımdır. Tek sizə bunu qoyacağımı göstəreyim. Deməli, hədiyyələrimi açdım 8 marta görə. Hədiyyələrimi açdım. Hədiyyələrimi açdım part 1, part 2, part 3, part 4, part 5 çəkdim. 4 dənə sinif yoldaşlarım vermişdi. Bir dənəsini anam vermişdi. Onların hamısını çəkdim yəni part 1. Hətta qoydum part 1, part 2 deyə. Bunu da bilmirəm part neçədə çəkdik, amma 5-dən aşağıda çəkdik məncə. Aha, bu şəkildə belə bir mənə Barbie'li əli vermişdi. Barbie'li, belə iki tərəfli. Çok süper. Burada da beni görürsünüz. Telefonda hal-hazırda. Belə bir. Burası belə simli. Arkası da belə yumuşaq olan bir güzgü vermişdim. Tezden teşekkür etmek istiyorum. Çünkü çok gözəldir. Bu şekilde burada simlər belə oynayabilirlər. Mesela belə. Neyse. Deməli ilk önce bunu koyacağım. Çünkü lazım ola bilər yəni güzgüdən. Hətta yolda üzümə belə baxmaq, daha doğrusu üzümdə məsələn saçımı düzəltmək istəyəndə üzümə baxmaq üçün lazım olacaq. Süperdir. İlk öncə qoyacağım şey bu olacaq. Birinci göstərirəm, sonra qoyaq. Sonra dedim şey qoyacaq. Belə bir lip oil, lip gloss. Bunu mən çox sevirəm, amma indi videoda vurmayacağım çünki çox, yəni dəhşətli dərəcədə də yox da biraz çəhraylı verir. Ona görə indi vurmuram. Bunu mən hər məsələn video çəkməyən vururam. Bir dənəsi normal, bu sadəcə ağdır. Yəni normal nəmləndirici. Bu nəmləndiricidir, bu glossdur yəni. Bu nəmləndiricidir həm parlaqlıq verir, bu isə sadəcə nəmləndirir. O yüzden. Bunda az kalmıştı. Bunu götürmek isteyen mütləqdən. Bunda hem de az kalmıştı. Ona göre bunu götürdüm. Bunu da götürürüm. Çünkü yani də gloss lazım ola bilər. Deməli, hələ ki belə 3 tane şey götürdüm. Sonra ne götürəcəkdim mən? Her şey buraya yermişim. Deməli, bu göstərdiyim charmlı qol baxımı götürəcəm. Sadəcə əlimdədir. Əlimdən çıxarmayacağım. Yəni o qədər bəyənmişəm ki, əlimdən çıxarmıram. Bunu qırmızısını isə bacıma vermişlər. Yəni xalam gibi bacıma vermişdim. Belə, amma mən yəni də çıxarmayacağım. Mən yatağını çıxaracağım. Çünki ilişi qırıla bilər və qırılmaq istəmirəm. Yolda taxacağım üçün yəni çantamı qoymayacağım. Yəni 2 gün qalıb. Yəni sabah məlum ki, səhər gedərik. Bəlkə günorta gedərik. Bilmirəm. Ona görə də yəni də sərt toplamam və yaxud Novruz bayramında dərslərimiz adıma biraz qalır. Bunları eləyəcəm, təkrarlayacağım axşam. Sonra Novruz bayramını keçirəcəyik. Ona görə vaxt qarşı olacaq. Deməli, mən aksesuarı da götürmüşəm. Bu şəkildə belə bir bənövşəyirən qol bax. Bu şəkildə belə bir. Bunu mələk vermişdi. Belə Hello Kitty mavi renk. Bir tane de bununla mənə vermiştim. Yani bir bunlar, bir tane de bu. Bir tane aparacağım. Benim bacım da aparmak istese onunkini de koyarım. Bir tane pompa. Bunu ne için koyacağım?
Çünkü üç şeylerini geldiğinde bir tane şeyim var. O da krem. Yani krem da krem deyirəm. Kremi yəni mən nəmləndirməsi üçün həftədə bir dəfə vururam. Çünki çox vuranda yağlanır. Görə bir dənə. Ona görə bir dənə bu. Deski krem uşaq üçündür. Bu daha doğrusu biraz soyuq yer olduğu için bunu götürəcəm çünki maroza qarşıdır. Yəni məsələn bir soyuq yerə çıxdıqda onu yüz-yüzə vurursunuz və o sizin soyuğunuzu qarşılayır. Bir bu və bunu həm əlinə yayıta bilirəm mən. Bir dənə də pompa ilə da belə yayıtmaq şeyi olsun deyə bir dənə də pompa var. Sonra çantama nə qoyacaqdım? Əlbəttə ki mənim daraq, bu mənim darağım, bir də ayağın darağını qoyacağım. Bir də ayağının lərzini qoyacağım. Yəni istəməsə də özü bilsin. Qoymaram. İşte bu şəkildə. Bu kromilidir. Bunu anam hədiyyə verəndə o var idi. Böyle. Aha. Sonra saç aksesuarlarına gələndə bu qədər rezin, normal rezin, belə Hello Kitty belə sancaqlar və bu şəkildə arxası belə rezinlər. Sonra bu əlbəttə ki çox adam biləcək ki bu saç şeyidir. Amma buna mən saç şeyini o birisindən boşaltmışam. Bu yəni İndi spirt eləmişəm. Yəni spirt olaraq vururam. Çünki qab həm də yaxşıdır. Onun qoxusu qalıb, yumuşam qalıb deyə biraz qoxulu spirt olur. Nəsə. Sonra məlum ki çimərək, amma bilmirəm də hələ dəqiq deyil. Amma yəni də çimsək bu çox qəşəngdir. Həm saçı açır, yəni də açmasına kömək edir. Həm də ki belə qoxu verir də, çox gözəldir. Bu şəkildə və iyisi süperdir. Daha doğrusu bunlar baxın. Bunlar eyni firmadandır. Bir dənə duxu qoyacağım. Bunun iyini çox sevirəm mən. Faberlic'in duxusudur. Bu şəkildə çox qəşəngdir. Sonra yəni quru sabitə hər zaman lazım olur. Yəni yaş sabitə. Bir dənə belə bir broşkam yəni də. Bunun karşınızda da vardı amma ben şeysini aparmaq istəyirəm bu şəkildə. Fikri çox qəşəngdir. İndi isə bana çantamı yığmaq qaldı. Hamısını belə eləyib çantamı. Yəni bu videoda bir başlanğıc olduğu üçün çantamı da yıxmaq lazımdır. Deməli, çox şey oldu yəni. Bu kadar şey aparacağımı mən də düşündüm. Bəzi şeyler var ki məsələn bunu hələ qoymuram. Bu o mənim qulağımın arxası yaraydı. Ona görə siropdur. Bu şəkildə zingin siropdur. Sonra qulağımın arxasına burada olmazım var. O burada deyil. Mesela onları qoyacağım. Da belə. Sonra bəlkə yeməyə suyu uzat qoydum çantama. Yəni yerləşməməsin ideal yəni. Ola bilər. Çünki bu qədər bunun içində də bunun tutacağı var. Tutacağını sadəcə mən çox istifadə eləmirəm deyə indi onu qoymayacağım. İndi birinci nəyə qoyum? Allah nəyə qoyum? Nəyə qoyum? Mən bundan əvvəl ay bu şəkildə götürürüm. Deməli bunu qoyacağım ilk öncə. Bundan əvvəl nə var deyə mən çantamı hazırladım hamısında. Amma sonra dedim ki bunu izləyicilərim də görsün. Yəni görsün, niyə də görməsin. O yüzden sizə görə bunu yəni yerindən çıxartdım ki siz görəcəksiniz. Siz görün deyə. Bununla birləşməyim imkansızdır. O birisiləri də böyük çantaya qoyacağım. Yəni də böyük çanta var. Qolbaqlarımı, biləcəklərimi də qoyuram. Dedəm kimi bu yolda taxacağım üçün. Bunları qoymayacağım. Məncə bunun hamısını aparmağa ehtiyac yoxdur. Sabah. Ay boş ver, birdən lazım oldu. Neyini yığacaq? Yəni bu bir 77 kilo oldu. Nəsə. İndi
böyük çantam belə. Çok da böyük qara çantadır belə bu şəkildə. Bunu yığacağım. Deməli, ön tərəfinə yaşla quru salvetkanı, sonra bir dənə də spirti qoyacağım. Aslında ben derneği de aparırdım. Sizin yol gideceğimiz için lazım olacak yolda. Bunun iç tarafına da birkaç o şeye korkuttum ben. Ha, neyse. Deməli, birinci saç şeyimizi koyuyoruz. Ay. Aha. Aa, rezimin biri düştü. Nerede kırıldı? Demek ki kırıldı da. Demek ki kırıldı. Ne yaparım? Alim bir görecek. Evet dostlar, bunu koymağa takmaya çalıştım. Ona göre videonu dayandırdım. Ama heç nə olmaz. Qoy qalsın. Elə də olsa da olar. Dediyim kimi bir dənə saç spreyimi koydum. Bir dənə duxumu koyuram. Ay. Kapağı açıldım. Sirp olmazsa da yer baxmaq lazım. Sonra bir dənə bunu koyuram. Rezinlərimi. Bir dənə darağımı koyuram. Sonra bir tane broşkamı koyuram. Bir tane de üst kremimi koyuram. Zink şeyimi koymayacağım çünkü səhərlər içməliyəm yeməkdən sonra. Bir tane de çantamın əlimdə daşımayacağıma görə. Ben çanta aparırım ama içindən də yəni bir iki şey ya istifadə elədiyim ya eləmədim. İşte burada da bir şey olmadı. Aha, bu şekilde de çantam. Belki bir iki manatlık pul da koydum. Neyse ona bakarım. Eğer alınsa bir iki manatta bakacağım. İndi pulum varsa bir iki manatta pul koyacağım yol için. Atamla gideceğim bilirim ama yine de orada biz oyunlar oynuyoruz da. Belki pul lazım ama belki de bir an lazım. Ona göre bir iki manat koymak ya değer bence. Deməli bu kadar çantanı elədik. Yəni tez 2 gün keçsin gedək tətilə. Yəni də bir 4-3 gün tətil eləyək. Bir dənə bunu istəyirəm. Nəsə dostlar, kanalıma tekrardan bütün videolarda deyirəm ama siz eləmirsiniz. Kanalıma abone olup like atmağı ve yorum yazmağı unutmayın. Sizi çok sevirəm. Sağ olun. Bye bye.